Caduya inanırsınızmı? Ümumiyyətlə caduya münasibətiniz necədir? Xeyr, inanmıram. Yəni elətdirənlərə münasibətiniz necədir? Ümumiyyətlə yəni ki, boş bir fikirdir, yəni mənasız bir şey demək olar. Caduya inanmıram. Cadu məncə boş şeydir də. Təbii ki, yəni boş şey, nə bilim mən. Var, eləyirlər, cadu eləyirlər, amma düzgün deyil, eləmək düzgün deyil. Ailə yıxırlar, ana baladan ayrılırlar, belə cadu var. Caduya deyəndə əsas Allaha inanıram. Mən caduyla məşğul olan insanlara hər an özünün bir məşğuliyyəti var. Kimin inamı varsa, məşğul olur. Kimin inamı yoxdursa, məşğul olmur. Əsas odur ki, insan öz-özünün inamı olsun. Nəyəsə yıxmaq olsaydı, nə qədər pislik vəzifədə olan insanlar var idi ki, bir-birindən düşman idi. Keçmişdən götürəm, tarixdən. Elə caduyla bir-birlərini məhv edərdilər. Bəs cadunun təsirinə belə deyək, inanırsınız, yəni təsir varmı sizə ümumiyyətlə insanlar üzərində? Əlbəttə, bir insan inansa ki, əlin bir nəyəsə bir daşa vursa, sağalacaq, güclü inamı, özünün güclü inamı, onu sağalacaq. Məsələn, o daşda bir sehir yox idi. İnsanın özün əslində daxilindən gələn bir inamı onu sağaldırsa, özü-özün, belə deyim də, tənzimləyir, inam yaradır. Və əlin daşa vuranda deyir, ayda, mən elə bir istəyirəm ki, yaxşılaşır. Amma ona elə gəlirdi ki, o əlin daşa vursa, yaxşılaşır. Bax, belə bir şeydir. Əsas odur ki, işini işləyəsən, pulunu qazanasan, düzgün yerə xəstəyəsən, gedib o caduya pul verməklə deyil. Əsas odur. Valla, cadunun neçə növləri var. Dedim axı, nəyəsə nail olmaq üçün, kiməsə evin yıxmaq üçün, bir çox şeylər var. Caduya inanıram əlbəttə ki, amma onu ən çox kinolarda görmüşəm. Yəni, ümumiyyətlə bu işə qarşısınız, yoxsa necə? Yox, əslində yox. Heç bir insana zərər verməməlidir əslində bu həyatda. Cadu ən böyük günahdır. Şeytanlıqdır bu. Ona görə istəyirəm ki, əziz izləyicilərə bildirmək istəyirəm ki, bu yolu heç vaxt eləməyin. Cadunu yıxan öz evi yıxılır. Caduya inanmıram. Mənim özümə də getsinlər, arzu bir iki üç dənə cadu eləsinlər. Yəni, onun təsiri yoxdur. Çünki hər şey insanın özündən asılıdır. Yəni, həyatda insanın əməli düzdür, eləncəyi də düz davam edəcək. Kim yerinə qədər cavudu elətdirsin. Cavudu eləyən isə özüsə, o Allah adamı sağınır. Yəni, mənim fikrim budur. Bəs sizcə onların cavudu eləməsində məqsədləri nədir? Səbəb nədir ki, onlar bu işlə məşğuldur? Biri var alxış, biri də var yəni cavudu. Alxış eləyirsən ki, yəni işləri məsəl üçün uğurlu geçsin kiminsə. Yəni, kiməsə xoş olsun həyatda. Həyat özü, yəni, yaxşı ışıqlı olsun. Cadu özü isə, yəni, məlum məsələdir ki, yəni, pislik deməkdir. Yəni, kiməsə, yəni, cadu edirsən ki, pislik olsun həyatda onu. Xeyr, mən elə şeyə inanmıram. Yəni, inananlara yaxşı baxmıram. Bəs sizcə həmin insanlar bunu nə üçün eləyir və ya elətdirir? Növrüm valla. Ağızlı adamlar da. Yəni, ümumiyyətlə bilmirsiniz, müsbət bir nəticə üçün mü, yoxsa mənfi bir nəticə üçün mü? Növrüm valla. Məncə mənfidir, müsbət nəyə xeyirdir ki? Bəli, inanıram. Yəni, sizcə insanlar bundan nəyə görə məşğul olur? Bəhərəsinin bir cür niyyəti var da, pis niyyətlərindən. Çoxu cadu pis niyyətdir. Orada kim ki deyir, o ağ magiya var, o hamısı yalan. Cadu ancaq bir niyyətlidir, insanı məhv eləmək üçündür, onun işlərini pis eləmək üçündür. Hətta İslamda baxsaq, Peyğəmbərimiz Muhammed sallallahu əleyhi və səlləmə də cadu edilmişdir. Bu da geniş vurgulanır və cadudan qorunmaq üçün bəzi dualar da var, Allaha dualar da var, yəni ki, belə bir şeylər var. Yəni, bəzi insanlar var ki, müsbət niyyətlə bunu etdiklərini iddia edirlər və ya elətdirdiklərini iddia edirlər. Yəni, onlara qarşı münasibətlə necə olmalıdır? Xeyr, cadu ümumiyyətlə, İslamda baxanda caduya baxanlar da, məsəl üçün, falçılardır, bəzi o ekstrasens dediklərindir. Bunlar hamısı dini nəzərinlə baxanda, dini nəzərinlə, İslamla baxanda, ölçülüb çiziləndə, bunlar hamısı şeytanla oturub duran adamlardır, cinlərlə işləyirlər yəni bunlar. Yəni belə, xeyr, orada xoş niyyət yoxdur. Xoş niyyət ancaq ola bilər ki, yəni xeyir məqsədi ilə insan özünə xeyir istəyirsə, ancaq Allaha dua edə bilər. Çünki hər bir şey verən Allahdır. Sadəcə olaraq boş şeydir, inanmıram. Yəni, elə bir şey yoxdur. Bəs sizcə bu işlə məşğul olanlar nəyə görə cadu eləyir və ya elətdirir? Hamısı bir oyun, bir əməldir, bir özləri üçün bir məşğuliyyətdir. Məşğul olurlar, sadəcə insanları aldadırlar. Xeyr. Təhsilləri yoxdur sizə görə? Mən inanmıram. Və
Bəs sizcə cadu eləyən və ya elətdirən nə məqsədlə eləyir onu? Səbəbləri nədir? Səbəbini yan belə bilmirəm. İnancdır, bir xurafat kimi elədim ki.